Bu videomuzda biz ermənilərin mənşəyi haqqında danışacağıq. İndiyə qədər ermənilərin mənşəyi haqqında məlumatları əsasən türk və yerli mənbələrdən istifadə edərək əldə etmişik. Bu videomuzda isə ermənilərin mənşəyini rus, alman, fransız, gürcü və o cümlədən erməni mənbələrinə istinad edərək araşdıracağıq. Erməni tarixçiləri erməni tarixini qədəmlərə götürmək istəsələr də bu fikir erməni sərhədlərini belə aşmamışdır. Hətta ermənilər arasında belə öz tarixləri və mənşələr haqqında yeşdil bir fikir yoxdur. Erməni tarixçisi Akop Melik Akopyan aşağıdakı sözləri ilə bu ziddiyyəti açıq-aşkar ifadə edir. Bizim quru tariximiz tarixçiyə çox az məlumat verməkdədir. Bizim qədim ədəbiyyatımız kilsə yazılarından ibarətdir. Bizim qədim ədəbiyyatda millətimizin həyat tərzi, adətləri, ənənələri, ailə və cəmiyyət münasibətləri haqqında heç bir məlumat yoxdur. Ermənilərin mənşəyi haqqında bir çox iddialar olsa da, əsasən biz bunu iki başlıq altında verə bilərik. Sovet baxışı və Qərb baxışı. Sovet baxışını əsasən isə ermənilərin mənşəyi Urartu dövlətinə dayandırılaraq Qafqazlı olmalarını sübut etmək istəyirlər. Xatırladaq ki, erməni dili Hind-Avropa dil ailəsinə mənsubdur. Bu dilin Urartu dili ilə heç bir bağlılığı yoxdur. Urartu dili əsasən heç bir dil ailəsinə aid edilməsə də, bir çox alim bu dilin Qafqaz dil ailəsinə aid edilir. Urartu dilinə ən yaxın dil hesab olunan Hürrilərin dili idi. Müasir dövrdə isə bu dilə ən yaxın Çeçenlərin dilidir. Urartu dövləti eramızdan əvvəl 9, eramızdan əvvəl 6-cı əsrdə də hökm sürərək, eradan əvvəl 590-cı ildə Midiya tərəfindən varlığına son qoyuldu. Eradan əvvəl 550-ci ildə isə Midiyanın süqutu ilə bölgədə Əhəmənilərin hakimiyyəti başladı. Ermənistan adına ilk dəfə eramızdan əvvəl 6-cı əsrlərdə Əhəməni hökmdarı 1-ci Daranın Bisutin kitabəsində rast gəlinmişdi. Burada bir amilə diqqət yetirmək lazımdır ki, ermənilər özlərini erməni adlandırmayıblar, əksinə özlərini haylar olaraq adlandırıblar. Ermənilər özlərini qədim xalq kimi qəlmə verməkdən ötürü öz soylarının Nuh peyğəmbərin nəslindən olan Hayqdan başladığını iddia edirlər. Lakin göründü ki, bu fikir heç bir tarixçi tərəfindən ciddi qəbul edilməmişdir. Bisutun kitabəsində çəkilən erməni adı isə Fars hökmdarının bölgə adına istinad edərək çəkdiyi bir addır. Çünki Mixi yazılı sənədlərdən də anlaşıldığı kimi ermənilərin gəlişindən təxminən 1600 il əvvəl Şərqi Anadolu bölgəsinə Ermənistan deyilirdi. Ermənilər bu bölgəyə gəldikdən sonra coğrafi adı mənimsəyərək erməni adlanmağa başladılar. Erməni yaylasının və qədim toponimin olduğunu bilən haylar bu adı götürməklə öz tarixlərini daha da qədimləşdirməyə çalışdılar. Bu fikri Gürcü alimi Qamqralidze və Rus dilçisi Ivanov da təsdiqləyir. Onlar bu fikri 1984-cü ildə irəli sürərək erməni adının bir toponim olduğunu, onun bu xalqla heç bir əlaqəsinin olmadığını yazırlar. Qərb baxışında isə ermənilər Frigiyalıların nəslindən hesab olunur. Bu versiyanı gücləndirən səbəb erməni dilinin Hind-Avropa dil ailəsinə məxsus olmasıdır. Antik Yunan tarixçisi Herodotun fikrinə əsasən, Friqlər Trak köçləri zamanı Anadoluya köç etmiş və orada öz krallıqlarını yaratmışlar. Daha sonra Kimmerlərin hücumu nəticəsində bu krallıq sükuta uğramışdı. Bu hadisədən sonra Friqlərin bir çoxu Şərqi Anadoluya köç edərək erməni yaylasında məskunlaşdılar və bu köç edən Friqlər erməni xalqının etnogenizini təşkil etdilər. Bu fikir dəstəkləyən fransız alimi Lenormandır. Lenorman fikrinə əsasən, ermənilər Frigiyadan gəlmədirlər. Onlar tədricən Frigiyadan şərqdə yerləşən yüksəklilərə yiyələnərək, orada qədim Urartulları sıxışdırmış, onların adına, dininə, dilinə və rəvayətlərinə yiyələnib, özlərinki ilə əvəz etmişlər. François Lenorman əsasən Assur dövrünü araşdırmışdır. Bu dövrdə Assur hökmdarı 2-ci Sargon'a Urartu hökmdarı 1-ci Rus arasında şiddətli savaşlar gedirdi. Nəticədə, Urartu hökmdarı 1-ci Rusa intihar etdi, bundan sonra Urartu dövləti geriləməyə başladı. Bu amildən istifadə edən ermənilər tədricən Urartu torpaqlarında məskunlaşmağa başladılar. Həqiqətən, erməni xalqı tarix səhnəsində yalnız eramızdan əvvəl 7-ci əsrdə Urartu dövlətinin süqutundan sonra görünməyə başlamış və gəlmə xalqdır. Bütün Qafqazlılar bilirlər ki, ermənilər burada köklü xalq kimi mövcud olmamış, Türkiyə və İran qaçqınları kimi 19-cu yüzyılın birinci yarısında görünməyə başlamışdılar. 4-cü əsrdə xristianlığı qəbul edən ermənilər özlərinin yeni etnik məzhəblərini yaratdılar.
Məhsə fərqliliyindən dolayı daima Bizansın təzliqi ilə üzləşmiş, erməni tarixçilərin yazdığına görə məhsəbini dəyişmək istəməyən ermənilərin boğazını əridilmiş quruqşun tökərək ən faciəli ölümlərə müqtala edirdilər. Səlcuq türklərinin Anadoluya ayaq basması nəticəsində ermənilər Bizansın təzliqlərindən xilas olmuş, amma ermənilər bunun qarşılığında səlib yürüşlər zamanı Səlcuqlara xəyanət edərək sərbçilərə əllərindən gələn dəstəyi göstərmişlər. Osmanlılar 1453-cü ildə İstanbulu fəth etdikdən sonra Kiçik Asiyada olan Xristiyan icmalarını İstanbula toplayır. Erməni patrikliyi Rum patrikliyinin himayəsinə verilir. Osmanlı imperiyasının tərkibində zərgəlik və sərraflıq işləri ilə məşğul olaraq varlaşmışlar. Osmanlı dövləti onlara sadiq millət olaraq baxırdı. Ermənilər indiki dövrdə milli varlıqlarını Səlcuq və Osmanlı türklərinə borcludurlar. Bizanslıların və ya digər Avropalıların əlində qalsaydı, erməni adı bugün sadəcə olaraq tarix kitablarına saxlanılan bir ad ola bilərdi. Levon Dabağayan 18-ci əsrdə Rusiyanın isti dənizlərə enmək xarici siyasətinin əsasını təşkil etməyə başladı. Buna görə də Ruslar Kiçik Asiyada yaşayan Xristiyan icmalarını ələ almaq istəyirdi. Ruslar ermənilərə vədlər verərək onların Osmanlıya qarşı qalxmalarına və ayrılıb öz dövlətlərini qurmalarına təşviq edirdi. Ümumilikdə, Qafqazda ermənilərin dövlətinin olmadığı haqqında fransız alimi Georges de Molleville aşağıdakı fikirləri qeyd edir. İngiltərənin iradəsi ilə Rusiya imperiyasının dağılması nəticəsində qurulub qısa bir ömür sürən Ermənistan Respublikası tarixdə ilk müstəqil erməni dövlətidir. Digər bir erməni alimin yazdığına əsaslansaq, Qilikiyadan Qafqaza qədər uzanan ərazilər heç vaxt erməni xalqına məxsus olmayıb. Richard Ovanisyan Erməni tarixçisi Kapantisyanın fikrinə görə indiki Ermənistan ərazisində ilk dövlət qurumu olan Sak Çarlığı türk mənşəli olmuşdur. Göründüyü kimi ermənilər Cənubi Qafqazda yaşayan xalq olmayıb, sonradan bu torpaqlara köç etmiş və özlərinə bizim əzələ torpaqlarımız hesabına vətən düzəltmişdir. Ermənilərin Qafqaza köçürülməsi Rus siyasətinin nəticəsidir.